Bu arada Azərbaycan Respublikasının xalq artisti Məlikə Əsədova telefon xəttindədir. Alo, Məlikə xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Elgiz. Bugün, yəni bilirsiniz, 31 martı soyqırım günüdür. Bəli. Vətən uğrunda dünyasını dəyişən bütün insanlara, bütün şəhidlərə Allah ruhlarını şad eləsin, Amin. Allah rəhmət eləsin. Amin. Elə anarız Allah rəhmət eləsin. Mən bilirsiniz, bir məsələ ilə evdə idi, evdə qala biz riayət edib, bir məsələ ilə danışmaq istədim. Gördüm ki, Nahidə xanım orada deyir ki, sosial şəbəkələrdə Elnarə Abdullayeva ona pul. Mən salona getdiyim salonda bu məsələ ilə insanlar düz sentyabr ayından zülüm çəkirlər. Orada bir neçə insan xanımlar tam öz abırına sığınıb, bu qadın bunları doluyur barmağında. Bu qadın çox adamları deməyə aldadı. Çox, çox. İndi bunların işi məhkəmədədir, uzanır bu virus məsələsinə görə getdi. Təsəvvürün, ora bir 30 dənə insan da gəlib ki, bizdə də borçludur bu adam. Hamıya bir cür atıb. Nə qədər, mən prosto bir insanı vətəndaş kimi belə insanlara atan, üzdə insan geyini geyinən şeytanları görür, utanmırlar, həm köməksiz insanlardır da, hərəsi bir köməksiz insandır da, nəyəsə şeyləyib, müraciət edib, hamını aldadıb bin cür fırıldaqla, qızıllar, brilyantlar giyinib dəlirmiş, maşınlara minirmiş, anası müəllimədir, anası ilə birlikdə, bunlar hamını bir cür aldadıb atır. Bax, Abdullayeva Elnarə təyyar qızı. Bilirsiniz, hamısı da köməksiz insanlar, oradan borç götürüb, buradan borç götürüb. Bilirsiniz, çox pis vəziyyətdədir. O xanımı cəzası verilməlidir ki, bu insanlar zülümdən əl çəksinlər. Bax, belə insanların ucbatından Allah dünyamızı cəzalandırır. Bax, belə insanların sifətindən, belə şeytanların sifətindən, şeytanları özgə yerdə axtarmaq lazımdır, insanların içindədir. Hərə bir cür dələduzluq eləyib insanların qəlbinə girib, ya evini oğurluyur, ya sizi gəliyir, ya balasını öldürür, ya pulunu oğurluyur. Bax, buna görə də bugün bu zülümü çəkir dünya. Allah bu bəlalardan bizləri qorusun. Amin, amin, amin. Yəni, bu insanın Şəfqə xan çox gözəl vəkildir, ona çox üstü hürmətim var. Çox istəyərdim bu məsələ üzərində, yəni gedib bu məsələyə ciddi baxılsın. Çünki burada mənə atmayıb, amma mən görürəm Həndəvərdə olan nə qədər xanımları, məsum xanımları, ev xanımları, o 6.000-ə, 5.000-ə, 10.000-ə, 12.000-ə ehtiyacı olan xanımlara atıb. Vay, vay, yəni vay, bu adam. O özə bir nəfər dör, bu adam bir 30-40 nəfərdir. O bir Yasamal rayonunda polis idarəsinə gedəndə, güya əvvəllər də atıb kimlərəsə, işi çox olub bu məhkəmələrdə, polislərdə. Vay, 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 vay. Məlikə xanım, çox sağ olun ki, vətəndaş mövqeyinizi bildirdiniz. Allah sizdən razı olsun. Bəli, mənə çox pis təsir edir. Bilirsiniz, Allaha bağlı insanam. İnsanları görəndə ki, o pula görə, yəni ki, bu qədər bir-birlərini aldı, yenə də aldadır hamını. Yalandan deyir ki, sabah gətirəcəm, and içir, nə bilim ona, and içir buna, ya xəstələnmişəm, ya evdən çıxa bilmirəm, ya ayağım qızır, anası gedir məhkəməyə ki, qızını birdən tutub eləyərlər. Bax, belə-belə pırıldaqlara əl atırlar. İndi gəldim Nahidə xanım da onlardan biri. Təşəkkür edirəm, sağ olun Məlikə xanım. Yenə də mövqeyinizə görə, vətəndaş mövqeyinizə görə.